Maglar ekranlara daha da yaxın əyləşin, çünki Mag efirdədir. Bugün də hər zaman olduğu kimi çox faydalı və çox maraqlı bir mövzu ilə sizin qarşınızdayıq. Əsmər, nə vaxtsa sahibkar olmaq istəmirsən? Hə, Aysel, uşaq olanda. İstəyirdim ərzaq mağazam olsun, istədiyim hər şeyi istədiyim vaxt yiyə bilim. Aydındır, mən bunu əbəs yerə soruşmuram, çünki bugünkü qonaqlarımızla gənc sahibkarlardan danışacaq. Gəl vaxt itirmədən qonaqlarımızı salamlayaq. Dostlar, qonağımız Kiçik və Orta Biznes İnkişafı Agentliyinin katibliyinin rəhbəri Elmar İsayevdir. Buyurun, buyurun. Elmar. Salam Elmar bəy. Xoş gəlmişsiniz, təşəkkür edir dəvətimizi qəbul etdiyinizə görə. Salam, xoş gördük. Mən də dəvət üçün öz təşəkkürümü bildirirəm. İstəyərdik ki, əvvəlcə agentliyin fəaliyyət sahəsi haqqında bizə ümumi bir məlumat verəsiniz. Xüsusilə gənc sahibkarlara verilən dəstək hansı istiqamətlərə əhatə edir? Əlbəttə, böyük məmnuniyyətlə. Mikro, kiçik və orta sahibkarlar əksər ölkələrdə olduğu kimi Azərbaycanda da özəl sektorun əsasını, özəyini təşkil edirlər. Məhz KOB-ların inkişafı ümumilikdə ölkə iqtisadiyyatının dinamikasını müəyyən edir. Agentlik strateji fəaliyyət gündəliyini KOB-lar ilə sıx əməkdaşlıq şəraitində onların ehtiyaclarını və inkişaf meyllərini öyrənmək əsasında müəyyən etmişdir. Bəli. Bu məqsədlə mütəmadi olaraq sorğular keçirilir, sahibkarlardan daxil olan müraciətlər təhlil olunur, eyni zamanda bizneslər ilə sektoral görüşlər keçirilir. Qeyd olunan informasiya və məlumatlar əsasında agentlik əsas fəaliyyətini 5 istiqamət üzrə müəyyən etmişdir. Bunlar əlverişli biznes mühitinin inkişaf etdirilməsi, KOB-ların bazarlara, maliyyə resurslarına, eyni zamanda bilik və innovasiyalara çıxışının artılması və həmçinin dövlət və özəl xidmətlərə əldə etmək imkanlarının genişləndirilməsi. Qarşıya qoyduğumuz bu məqsədlərə nail olunmasında gənclər, daha dəqiq desək, gənc sahibkarlar xüsusi əhəmiyyət kəsb edir. Bu baxımdan gənclər arasında biznesin inkişaf etdirilməsi, eyni zamanda sahibkar düşüncə tərzinin təşviq edilməsi agentliyin əsas prioritet və fəaliyyət istiqamətlərdən birini təşkil edir. Belə ki, ölkəmizin 21 şəhər və rayonunda fəaliyyət göstərən KOB inkişaf mərkəzləri biznes fəaliyyətinə yeni başlamaq istəyən şəxslərə, startaplara və sahibkarlara təlim, məsləhət və mentorluq xidmətləri təklif edir. Bu xidmətlər peşəkar mütəxəssislər tərəfindən pulsuz əsasda təmin edilir. Eyni zamanda müasir trendlər nəzərə alınmaqla onlayn təlim platforması da hazırlanıb istifadəyə verilmişdir. Bu platformada 20-yə yaxın mövzu ətrafında təxminən 180 video təlim hazırlanmışdır və istifadəyə verilmişdir. Əlbəttə ki, qarşıdakı dövrdə biznes subyektlərinin rəyləri və ehtiyacları nəzərə alınmaqla bu platformanın məzmunu da getdikcə genişlənəcəkdir. Onu da qeyd etmək istərdim ki, KOB-ya özü də öz təşəbbüsü əsasində daxili bazar araşdırmaları həyata keçirilir, təşəbbüs edir və bu daxili bazar araşdırması bizneslərin müraciətləri ilə aparılmış hesabatlardan, araşdırmalardan fərqli olaraq istimaiyyət üçün tam açıqdır və onlar bizim internet saytımızda yerləşdirilmişdir. Bəli, bəli, elə müraciətlərdən söz açmışkən, istərdik sizə daxil olan müraciətlərdən əsas, belə deyək, sizin özünüzün standartlarınıza əsasən hansı xüsusiyyətlər olmalıdır həmin sahibkarda ki, sizdən dəstək görsünlər? Sahibkarlarda, xüsusilə gənclərdə iki kateqoriya aid etmək olar. Yəni, onlar ya mikro, kiçik və orta sahibkarlıq subyektinə aid olan, artıq fəaliyyətdə olan sahibkarlar olmalıdır və yaxud da biznesə yeni fəaliyyətə başlamaq istəyən, eyni zamanda innovativ, kreativ ideyası və biznes planı olan startaplar olmalıdır. Mən ikinci istiqamətlər üzrə biraz ətraflı dayanmaq istərdim. Belə ki, lokal prizmadan yanaqsaq, ölkəmizdə mövcud olan əlverişli biznes mühiti, müxtəlif dəstək mexanizmləri və xidmətlər gənc sahibkarların biznesə başlaması üçün əlverişli imkan yaradır. Digər tərəfdən rəqəmsal iqtisadiyyat və 4-cü sənaye inqilabı kimi elementlər ilə xarakterizə olan müasir dövrümüz özü gənclərin biznesə başlaması üçün əlverişli fürsətlər yaradır. Çünki məhz gənclər innovativ texnologiyaların yaratdığı imkanlardan istifadə edərək öz bizneslərini daha genişləndirmək baxımından əlverişli imkanlara malikdirlər.
Bəs bizə maraqlıdır, öz biznesini qurmaq istəyən gənclər ilkin investisiyanı necə əldə edə bilərlər? Yəni siz təşkilat olaraq onlara necə bir dəstək göstərirsiniz bu sayda? Çox maraqlı bir məqama toxundunuz. Ancaq mən onu qeyd etmək istəyirdim ki, ilk növbədə investisiya əldə etmək üçün istənilən biznes, o cümlədən gənc sahibkarlar keyfiyyətli biznes planlar hazırlamalıdır. Bəli. Çünki investorlar sərmayə barədə qərar qəbul edərkən onlara təqdim olunan layihənin keyfiyyətinə, onların nə dərəcədə real olmasına baxırlar. Bu baxımdan investorları inandırmaq üçün hazırlanan biznes layihələri kifayət qədər təfərrüatlı olmalı, məqsəd və hədəflər dəqiq göstərilməli, onların realizasiya mexanizmləri aydın təsvir olunmalıdır. Bu baxımdan qeyd etmək istəyirdim ki, KOP inkişaf mərkəzlərində bizneslərin hazırlanması, biznes planlarının hazırlanmasına bağlı dəstək göstərilir və istənilən şəxslər həmin mərkəzlərə yaxınlaşaraq bu xidmətlərdən faydalana bilərlər. Bunlar təlim xarakteri daşıyır yəqin ki. Əlbəttə, bunlar həm təlim, həm də məsləhət xarakteri daşıyırlar. Eyni zamanda maliyyə mənbələrinə çıxış barədə danışarkən agentlik tərəfindən həyata keçirilən qrant proqramı barədə də məlumat vermək istərdim. Çünki bu qrant proqramının məqsədlərindən biri həm mikro, kiçik və orta sahibkarlığın inkişafını dəstəklənməsi, xüsusən də maliyyə resurslarına çıxış imkanının artırılmasıdır. Və hazırda ikinci qrant müsabiqəsinə start verilmişdir, sənədlərin qəbulu prosesinə başlanılmışdır və bu proses 14 dekabra qədər davam edəcəkdir. Mən fürsətdən istifadə edərək gəncləri, xüsusilə gənc sahibkarları bu proqramda fəal iştirak etməyə dəvət edirəm. Neçə nəfər yer var? Burada qeyd etmək istəyirdim ki, qiymətləndirmə ekspert komissiyası tərəfindən aparılır. Təqdim olunan layihələrin keyfiyyəti, onların məzmunu, biznes baxımının əhəmiyyəti reallaşdırılır. Məsəl üçün, birinci qrant proqramı çərçivəsində 15 layihənin maliyyələşdirməsinə dair qərar qəbul olunmuşdur. Təşəkkür edirik. Həm müsabiqələr var, həm də sizin KOP agentliyində startup şəhadətnaməsi deyilən bir sistem də var və onun haqqında biraz araşdıranda görürük ki, orada startupına təqdim edən ideya müəllifi öz ideyası ilə birgə ekspert rəyindən keçməlidir. Bizə maraqlıdır ki, bu ekspert rəyinin əsas xüsusi standartları nələrdir? Yəni, gənclərimizə də bəlkə motivasiya olar, bəlkə onları məlumatlandırasınız bu barədə? Startup sertifikatının şəhadətlənməsinin verilməsinə cari ilin aprel-may ayında başlamasına baxmayaraq, bu mexanizm ölkəmizdə mövcud olan startup ekosisteminin mühüm həlqələrindən biri kimi özünü doğrultmuşdur. İlk növbədə qeyd etmək istəyirdim ki, startup şəhadətnaməsi sahibkarı innovativ fəaliyyətdən əldə olunan gəlirlər üzrə mənfəət və gəlir vergisindən 3 il müddətinə azad edir. Digər tərəfdən startup şəhadətnaməsi startupı yerli və xarici investorlar üçün daha cəlb edəcəkdir və onların xarici bazarlara çıxışını asanlaşdırır. Bu dəstək təmin olunur? Əlbəttə, bu dəstək hazırda təmin olunur və startup şəhadətnaməsinin təqdim edilməsinə bağlı qiymətləndirmə aparılması üçün müxtəlif dövlət qurumlarının nümayəndələrindən, eyni zamanda müstəqil ekspertlərdən ibarət ekspert şurası fəaliyyət göstərir. Biznes ekspertləri. Bəli, biznes sahəsində, xüsusən də innovativ texnologiyalar sahəsində və onlar təqdim olunan layihələri qiymətləndirir və qərarlar qəbul edirlər. Üç növbədə qeyd etmək istəyirdim ki, təqdim olunan layihələr innovasiya yanaşmasına əsaslanmalı, xüsusilə də müasir texnologiyaların tətbiqi ilə yeni dəyərlərin yaradılmasına ehtiva etməlidir. Eyni zamanda yaradılacaq məhsulların unikallığı, onların rəqabət qabiliyyəti, xüsusilə də ixras potensialı əsaslandırmalıdır. Daha ətraflı şərtlər və tələblər ilə isə bizim rəsmi internet saytımızdan tanış olmaq mümkündür. Bəli. Çox sağ olun gəldiyinizə, vaxt ayırdığınıza görə. Sizə fəaliyyətinizdə uğurlar arzu edirik. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun, mən təşəkkür edirəm. Əsmər, growth hacking barədə nə bilirsən? Açıq deyim ki, heç nə, amma soruşursansa deməli nəsə var. Yəqin suçə çəkmizəm. Bəli, düz tapdım. Onu da gəl bir yerdə izləyəm, mənə də maraqlıdır. Growth hacking. Hərfi mənasına baxanda growth böyümə, hacking isə hamımızın bildiyi mənasından fərqli olaraq arxa qapıdan girmək deməkdir. Bu sözlərin birləşməsi isə inkişaf üçün innovativ yollar tapmaq mənasını verir. Yəni growth hacking inkişafın planı strategiyası və bu strategiyanı sürətli şəkildə həyata keçirməkdir. Başqa sözlə, böyüməyi sürətləndirən bütün qısa yollar, taktikalar growth hackingi təşkil edir. Gəlin nümunələrə baxaq. Twitter öz istifadəçilərini mobil proqramında yenidən aktivləşdirmək üçün proqram daxilindəki fəaliyyətləri bildirişlər kimi təqdim edir.
İzlədiyiniz insanların qarşılıqlı əlaqədə olduğu insanlar, tweetlər sizin üçün potensial olaraq diqqətə layiq məzmun olduğundan, o həm sizi düzgün məzmunla bir araya gətirir, həm də tətbiq daxilində yenidən aktivləşdirir. Bundan başqa, Twitter qeydiyyat mərhələsində sizin maraq dairənizə və ya yaşadığınız ölkəyə əsasən 5 məşhur şəxsi izləmənizi istəyir. Beləcə, yeni insanları izləyərək başladığınızda xəbər lentiniz tez-tez yenilənəcək, yeni tweetlər görəcəksiniz. Bununla da daim yenilənən və aktiv bir sosial şəbəkə olaraq sizi cəzb edir və tez-tez daxil olmağınıza səbəb olur. Facebook ilk vaxtlarda mail vasitəsilə qeydiyyatdan keçərkən mail siyahımızda olan hər kəsə Facebooka qoşulmaq üçün dəvət göndərirdi. Beləcə, bu sosial şəbəkə elə ilk vaxtlardan çox sürətli bir formada istifadəçilərin sayını artırmağı bacarır. LinkedIn isə profilinizə daxil olanların sayı artdıqda bunu diqqətinizi çəkəcək şəkildə sizə bildirişlə təqdim edir. Amma məsələn, Twitter belə edibsə, mən də belə edim fikri düzgün deyil. Öz inkişaf prosesinizi biznesinizin dinamikasına uyğun şəkildə dizayn etsəz, daha yaxşı olar. Hə, bir də motivatora müraciət etməyi də unutmayın. Sujeti izlədiyi elə sahibkarlıq mövzusunda da sahibkarlığa ilkin addımı atan gənclərimiz üçün motivasiyanın önəmi danılmazdır. Elə bizim bugünkü qonağımız da motivasiya ilə bağlıdır. Gəlin onu salamlayaq. Studiyamızın növbəti qonağı Motivator Azərbaycan layihəsinin təsisçisi, iş adamı Rüfət Həsənovdur. Buyurun. Xoş gəlmişsiniz Rüfət bəy, necəsiz? Çox sağ olun, siz necəsiz? Biz çox sağ olun, biz də yaxşıyıq. İstərdik ki, əvvəlcə Motivator Azərbaycan layihəsini necə ərsəyə gətirdiniz, bunun haqqında danışaq, ümumiyyətlə bu layihə haqqında ümumi bir məlumat verəsiniz. İlk öncə də sizə təşəkkür bildirirəm ki, siz bizi verilişimizə dəvət elədiniz. Bugünkü günlər sizin verilişiniz gənclər tərəfindən bəyənilir. Həm biz tərəfimizdən bəyənilir və nə qədər belə verilişdən sayı çox olsa, nə qədər inkişaf olsa, mənə gəlir ki, bütün gəncliyimiz üçün yaxşı olardı. Bəli, təşəkkür edirəm. Və bizim layihə barədə məlumat verərdim sizə. Bizim layihəmiz 2018-in, demək olar ki, sonunda, 2019-cu əvvəllərində yaranıb. Və insanlar bilsinlər ki, insanın motivasiyası nə qədər yüksək olsa, o qədər də ümumiyyətlə bizim xalqımız üçün o qədər yaxşı olar. Çünki insanın motivasiyası çox olduqca, o işlərdə yaxşı, uğurlu olur. Uğurlu insan da istərsəniz təzə iş yerlər açır, təzə layihələr qurulur və bu layihələrdə də insanlara işlər verilir. Ona görə mənə gəlir ki, bizim layihəmiz çalışacaq, bundan sonra da fəaliyyətini davam edəsin. İnşallah. Bəs hazırda hansı yeni layihələriniz, işləriniz var? Bunlardan da biraz danışardıq. Deməli, bu üç il ərzində biz bizim layihəmizin bir baxanda ki, məsələn, üç illi tariximizə, orada biz müharibə dövrünə düşmüşük və pandemiya dövründə fəaliyyət göstərib kanalımız iki il ərzində. Və bu dövrlərdə çox bizneslər var ki, hansı ki, layihələr olub, açılıblar və sonu olub, niyə görə? Sırf pandemiya səbəbkarı olub. Biz çalışdıq Motivator Azərbaycan layihəsi olaraq, biz motivasiyadan danışırıqsa, istərsəm, müəyyən bir çətinliklər olur hər insanın hər həyatında və motivasiya onun üçündür ki, çətinliklərə qalib gəlmək üçün. Və bizim layihəmiz də onu subut elədi ki, bu üç il ərzində biz həm pandemiyada fəal layihəmiz iştirak eləyib, həm də müharibə dövründə də o bizim YouTube kanalımızda, sosial şəbəkələrimizdə var və o çətin dövrdə biz çalışdıq ki, dayanaq və şükürlər olsun Allah, həm dayandıq, həm torpaqlarımızı qaytardıq. Yəni, indi də məqsədimiz nədir ki, bu çətin dövrü keçmiş isə hər bir çətinliyin arxasında uğur dayanır, gözəl yol dayanır və biz də elə fikirləşirik ki, bundan sonra bizim ölkəmiz, bizim ümumiyyətlə xalqımız daha da yaxşı inkişaf eləyəcək və layihələrimiz də davamlı gəlir və bundan sonra da məqsədlərimiz böyükdür və bu kanalın içində, layihənin içində sahibkarlar üçün, biznesmenlar üçün, ümumiyyətlə uğurlu insanlar üçün bir klub yaranacaq. İnşallah ki, məqsədimiz dekabr ayının 25-də bizim böyük bir tədbir olmalıdır və o klubun sırf açılışı, klubun adı da ilk olaraq biz deyirik, yəni kanal vasitəsilə Birol klub olacaq və o klubda Azərbaycan sahibkarlar, həm Azərbaycandan, həm kənardan. Məqsədimiz ondan ibarətdir ki, həm Azərbaycanın özündən başqa SNQ ölkələrində, ümumiyyətlə, başqa ölkələrdə də hansı ki, Azərbaycanlar yaşayır, onlarla həm görüşlər təşkil eləmək, ümumiyyətlə,
biznesin inkişafı için. Hem karşı taraftan da büro olduysa, biz adı da koymuştuk kısa, büro. Yani biz birliğimizin hesabına muharebede galip olduk. Ve büro da bizim hem sahipkarları, hem bizim idmançılarımıza destek olacaklar. Bu lahiyenin de ehemmiyyatı ondan ibaret olacak ki, köyüne idmançılar hansılar ki uğur kazanabilmeyiblər. Ümumiyyətlə, elə o qədər potensiallı insanlar var ki, həm Azərbaycanda, həm Azərbaycandan kənarda, yəni neysə əldə edə bilmirlər, ruhdan tez düşürlər. Yəni neysə qeyd edirlər ki, məsələn, mənim köməyim olsaydı, yaxud da papamın pulu olsaydı, yaxud da day-day deyilən bir məsələ var. İnsan işlədiyi vaxtda, motivasiyası yaxşı olduğu vaxtda hər şeyi əldə edə bilər. Ona görə də bu idmançılar var ki, hansılar ki, o kariyerlər olub nəyəsə görə dayanıb, biz onları yenidən istəyirik ki, restart verək onlara və layihəmiz də həm sosial layihə olacaq. Hansı ki, biz bu çayxanalardan, bu hansısa bir, yəni, bugünkü günləri, bilirsiniz də, günləri bizim böyük bir bəlamız narkotik bəlasıdır. Və ona da istər-istəməz insanlar yoluxurlar və bundan sonra yoluxa-yoluxa gedəcəklər. O yoluxma da nədən olur? O da boşluqdan yaranır, bəkarçılıqdan yaranır. Bəli, bəli. Gənclərimiz yoluxmasın, gənclərimiz məhv olmasın. Çünki bu, böyük bir bəladır. Ona görə də biz fikirləşirik, belə bir layihə eləyik, hansı ki, həm konferanslar olacaq, həm o insan hansı ki, idmanı atıb, idmana qayıdacaq. Yeni bir nəfəs verəcək. Konferansda medini formatı artacaq onun və insan istəsə həm YouTube layihəsi olduğuna görə, sosial layihə olduğuna görə. Bunlar özlərini tanıdandan sonra idmanla məşğul olub döyüşəcəklər. Yəni, belə bir hər, yəni öz fikirlərini, öz istəklərini, içində olan potensiallarını onlar oktagonda, ringdə göstərəcəklər və mənə gəlir ki, ümumiyyətlə, gənclik üçün, çünki bir sözdə idman bizim gələcəyimizdir, idmansız həyat olmaz, bu da müharibədə də o sözünü dedi. Motivator layihəsinin ən ilk prioritet dillərdir, planlarından biri o idmanın inkişafıdır, öncəliyində. Ona görə belə bir ikinci layihəmiz də var, inşallah ki, dekabr, yanvar ayında. Uğurlar arzu edirik ki, hər şey uğurlu olar. Nəinki narkomaniya, ümumiyyətlə gənclər fəaliyyətsizlikdən digər pis vərdişlərə də yoluxa bilirlər. İstərdi, biraz sizin motivator layihənizdən sonra sizə gələn, necə deyərlər, o feedbacklər, geri dönüşlər haqqında danışasınız. Gənclərin reaksiyası necədir? Heç olub mu ki, rəylərdən siz mənim həyatımı dəyişdirdiniz və yaxud da həyatıma yaxşı bir toxunuş elədiniz deyən insanlar olub? Mən desəm ki, yüzlərlə, yəni yanılmaram. Al-Hazırda da İqtisad Universitetinə, Bakı Dövlət Universitetindən, ümumiyyətlə, bütün universitetlərdə də çıxışlarımız olacaq. Sadəcə olaraq, pandemiya dövrünə görə az sayda, 30-40 nəfər, yəni dərs formatında keçirilir. Məqsədlərimiz ondan ibarətdir ki, burada danışıqlar gedir də. Ümumiyyətlə, universitet, yəni böyük bir motivasyon treninqlər aparılsın. Və bu günləri də, bugünkü günləri bir deyim də var, elmin gücündən söhbət gedir. Elm həqiqətən güclü bir qüvvədir. Yəni, elmin yanında da motivasiya olmalıdır. Bəli, təbii ki. Yəni, elm motivasiyasız, yəni, düzgün gəlmir. Hər işdə motivasiya. Ona görə gəncliyimizə elm yetərin qədər var, ancaq motivasiya azlığı var. Ona görə birbaşa olaraq biz universitetlərindən başlayıb narı və ildə 2 dəfə, 3 dəfə istəyirik böyük bir kütləvi bir tədbirlər eləmək, 1000 nəfər, 1500 nəfərlik tədbirlər olsun və orada da bizim spikerlarımız, Azərbaycanda öndə gedən sahibkarlarımızın, bizim gənc biznesmenlər, hansılar ki, uğur əldə ediblər, onlar öz həyat hekayələrini, ümumiyyətlə, suallara cavab vermək üçün. Bugünləri gənclər onu istəyirlər və birbaşa olaraq sizin sualınıza cavabın ondan ibarətdir ki, gənclərə belə insanlar azlıq eləyir. Bugün universitetlərdə dərs keçilir, orada teoretik format gedir. Ancaq teoriya ilə hər şey, nəzəriyə ilə hər şey həll olunmur. Bəli, əsas təcrübədir. Təcrübə ehtiyac olduğuna görə, ona görə çox adamlar bizə yazırlar və biz çalışırıq ki, hamıya biz vaxt ayıraq. Siz en sayda uğurlu insandan video müsahibə almışsınız. Müşahidələrinizə əsasən, onların ortaq cəhəti nədir o həmin uğurlu insanların? Yəni, ortaq, yəni, beyin. Beyin necə ki, biz hamımız tez-tez görüşürük. Bəli, düşüncə tərzi demək olar ki, hamı da eynidir. Yəni, o məqsəd yönlülük, yəni planlaşdırma. Yəni, insan nəyə əldə edirsə və orada, məsələn, İnsan dayanır və deyir ki, məsələn, bu qədər qazandım, bəsimdir. Yaxud da bu qədər biliyim varsa, bəsimdir. Daha fikirləşmir ki, o insan dayandıranda öz fəaliyyətini, yaxud da biliklərini dayandıranda o insan geri qayıdır. Yəni, yerində də dayanmır. Fikirləşir ki, yerində dayanacaq. Ona görə bu insanların hansı ki, bizim verilişimizdə, layihəmizdə iştirak eləyənlərin ümumi cəhədi ondan ibarətdir ki, Allah hamıdan razı olsun, həm hamı da dostlarımızdır. İnanın ki, o qədər orada adam var, hamı ilə də görüşürük.
hamının görüşürük, bölüşürük. Yəni, məqsəd də budur da, yəni, inkişaf olsun. Yaxşı sahibkar, yəni, sadəcə maddi cəhətdən güclü olan sahibkardır, yoxsa işində uğurlu hesab olunan şəxsin ən əsas ortaq özəlliyi nədir? Bilirsiniz necədir? O... Ya, maddiyyat əsasdır sizcə? Maddiyyat əsaslardan biridir. Amma? Amması var. Bəli. Amması ondan ibarətdir ki, mənim oxuduğum universitet Azərbaycan Dövlət İqtisad Universiteti olub. Bəli. Mən gömrük fakültəsini bitirmişəm. Yəni, bu biznesdən tamam kənar olan bir fəaliyyətdir. Yəni, istəsəm, gömrük başqa bir işdir. Bəli. Bəli. Çoxları dilər ki, məsələn, gömrükdən oxumusan, necə indi hal-hazırdır biznesdəsən? Çünki həyat elə quruldu ki, həyat elə gətirdi ki, mən düşdüm satış işinə və oradan yavaş-yavaş gəldim, çıxdım bugünkü günə. Bir deyim var da, bəli, hər şeydə pul deyil. Deyil. Bəli, ona görə ki, sahibkarın da həyatında hər şey pulla bağlanmamalıdır. Bəli, yəni, o fikirləşməməlidir ki, mənim pulum varsa, bütün işlərimi mən pulla həll eləyərəm. Çünki sahibkarın ətrafında kollektivi olur, komandası olur. Əsl pul, bəli, bax, odur. Və şirkətlər də, sahibkarların da ailəsi kimi, ikinci işi də istərsəniz ailəsi kimi bir olur. Bəli. Ona görə insan sahibkar öz ailəsində necə olursa, öz işində də elədir. Bəli. Ailəsində uğur qazanacaqsa, işində də uğur qazanacaq. Mən elə sahibkar tanımıram ki, hansı ki, ailə həyatında uğursuz olsun, işində uğurlu olsun. O müəyyən bir yerdə özünü göstərir. Ona görə balans olmalıdır, həmişə qeyd edirəm ki, ailə ilə işin arasında bir deyim də var ki, deyir, insan işdən evdən gələndə işə, istərsəm, evi üçün darıxmalıdır. İşdənsə evə gələndə işi üçün darıxmalıdır. Bəli. Ona görə belə bir format varsa, o sahibkar daha da uğurlu olacaq və uzun müddətli olacaq onun uğurları. Biz buna xoşbəxt sahibkar deyə bilərik. Bəli. Həm insan olaraq xoşbəxtdir, həm bəli, sahibkar olaraq uğurludur. Bəli. Çox sağ olun, Rüfət bəyəm. Təşəkkür edirik bizim dəvətimizi qəbul etdiyinizə görə. Hər nə qədər insanlara motivasiya verən bir layihəniz olsa da, biz sizə də çoxlu, bol, tükənməyən bir motivasiya arzulayırıq. Uğurlar, ümid edirik ki, layihələriniz hər zaman insanlara belə həvəs verə. Təşəkkür edirik. Çox sağ olun dəvətiniz üçün, çox sağ olun. Təşəkkür bildirirəm. Sizin də layihənizə uğurlar arzu edirəm. Gənc sahibkarlardan danışdıq. Əsmər, sənin sahibkar olma arzundan danışdıq. Bəs maraqlıdır, görəsən gənclər bu barədə nə düşünür? Elə bu sual mənim özümə də maraqlı idi. Ona görə elə gənclərə sual verdim ki, heç sahibkar olmaq istəyərdinizmi? Çox maraqlı cavablar aldım. Gəlin birlikdə izləyək. Salam dostlar. Bugün gənclər arasında maraqlı bir sorğu keçirib onların sahibkarlığa marağından danışacağıq. Salam. Bilmək olar, nə oxuyursunuz? Rod Katkins'in Yaradıcı Düşünmə sənəti kitabını oxuyuram hazır. Əla. Heç sahibkar olmaq istəmişsinizmi? Aha, universitetə girəndən bu yana müəyyən qədər fikirlərimiz olub və müəyyən layihələrdə də iştirak eləmişəm. Amma əfsuslar olsun ki, hələ ki bir şey eləyə bilməmişəm. Hansı sahə üzrə sahibkarlıq? Son zamanlar təhsil sahəsi, təhsil sektoru üzrə daha doğrusu müəyyən ideyalarımız var və bu ideyalar üzərində işləyirik. Ümidvaram ki, gələcək zamanlarda uğurlu bir iş ortaya qoya biləcək. Hal-hazırda insanların bir çoxu öz bizneslərini rəqəmsal platforma üzərindən idarə etdiyi üçün mən də innovativ sahədə rəqəmsal platforma sahibi olmaq istəyərdim. Gənclər sektorunda sosial fəaliyyət göstərirəm, eyni zamanda kreativ sənaye ilə bağlı elmi araşdırmalarla məşğulam. Öz ixtisasım sosial işdir və sosial sahədə olmaq istəyərim. Bu sahədə heç addımlar atmışsınız? Sözün açıq gənclər təşkilatlarında bir neçə könüllülük işində olmuşam. Hal-hazırda da orada davam etmək istəyirəm. Sonra heç sahibkar olmaq istəyərdinizmi? Olmaq istəmişəm. Hansı sahə üzrə? Xidmət sektoru, restoran sahibi olmaq istəmişəm. Heç bu sahədə addım atmışsınız? Hələ ki yox, amma planlayıram. Dostlar, bizim vaxtımız təəssüf ki, burada bitdi. Unutmayın ki, uğurun sirri çalışdığınız sahədən asılı olmayaraq eynidir. İnanın və iradəli olun. Sağ olun.